İranla Azərbaycan arasındakı yüksək səviyyəli əlaqələr bərpa ediləcəyinə inanırıq. Bunu İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan Bakıda jurnalistlərə müsahibəsində deyib. İranlı nazir Azərbaycanın İrandakı səfirliyindəki hadisə törədən şəxsin istintaqının gedişi haqqında da danışıb. Azərbaycanın İrandakı səfirliyində hadisə törədən şəxsin istintaqı yekunlaşıb. Bu cinayəti törədən şəxsə ən ağır və şiddətli cəzalar veriləcək. Diplomatik korpusun təhlükəsizliyi ilə əlaqədar hər hansı şəxsin və ya qurumun da iştirakı ispat olunarsa, onlar da öz cəzalarını alacaqlar.